Salam, hörmətli kanal izləyiciləri. Bu gün mən əsimə məsum atasız qəsəbəsində Seynan marketinə yaxın da düz mərkəzində 3 otaqlı şəxsi tikiləyimizlə məsəl tanış edirəm. Xatırladım ki, bax burdan məsafəsi 100 metr məsafədə yerləşir evimiz. 3 otaqlı şəxsi tikilidir. Pəncərədən qarşısını gördüyümüz kimi heçən bir maneə yoxdur. Burada evin qavanıdır. Baxınız, ağac gətirmək üçün əlavi torpaq sahəsi saxlanılıb. Və burdan da, yəni sağ tərəfə gəldik yani 100 metr məsafədir. Onu da xatırladımsa, evimizin bax burdan da görürsüz, göstədim sizə, bax belə bir passarı və evimizin görünüşü var. İndi sizə evimizin cisini mən tanış edim. Yerelən El dəyərlər də evimizin qiymətinə mən siz tanış edəcəm. Xatırladım ki, balaca e, qapısqu olub. Yəni siz sevir bax burdan darvaz da qoya bilərsiniz ki, evin həyətinə maşın daxil olsun. Bura isə evimizin həyətidir. Yəni bax, yəni də xatırladım ki, burdan alt vadı qoyursa, rahatsına həyətində bir dənə maşın daxil olur. Burdan podvalıdır. Podvayla da mən tanış edim. Bax belə bir podval mövcuddur burada. Burada da əlavə olaraq əl yığım üçün kranti var. Kombi sistemi sağ tərəfdə də gördüyünüz kimi təhvil verir. Qaz, su, işıq bunlar hamısı var. Bax belə bir həyətində idi ağacı mövcuddur burada. İndi isə evimizin içində mən tanış edim evimizin giriş hissəsində mən sizə tanış elədim. Gördüyünüz kimi bax həyətindən də burada üç daş, burada pirəçandır və evdə də dörd daşlı masa pirəçandır. Evimizin sərişi yuxarısa asma tavana təsis olunub. Evimiz super remontlu idi, onu xatırladım sizə. Evimiz 3 otaqdan ibarətdir. Solda bir yataq otağıdır, qonaq otağıdır, sağda e Yataq otağı və sağ tərəfdə isə evimizin mətbəxi yerləşir. Və burada sol tərəfdə isə evimizin sanuzeridir. Bir də xatırladım, evimiz mərkəzi yolun 100 metrlikində yerləşir. Zeynəb Cəfat məscidinin biz yanında yerləşir. Burada da sanuzerində gördüyünüz kimi asma tavana təsir olunub. Evin çox səriqəli qalıq saxlanılıb. Onu da xatırladım isə. Evimiz ikinci ev kimi istifadə olunur. Abolar deyə öldürüz ki, bahalı abolar, zəqluqlu abolardır. Sol tərəfdə bax belə bir gözəl bir yataq otağı. Qapılar da gördüyünüz kimi bahalı qapılardır. Yəni ucuz qapılar deyil. Bura evimizin sol tərəfdə yerləşən yataq otağıdır. Uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Burdan da pəncərəsilə birbaşa, yəni görsədəm ki, öz həyətinə baxır. Aboyları da həmsüz əboylardır, bahalı aboylardır. Döşəməsi laminatla təchiz olunub. Və sol tərəfdə isə evimizin qonaq otağıdır. Bax, belə bir geniş bir qonaq otağıdır. Hardasa 25-28 kvadratlıq. Qonaq otağıdır. Qonaq otağında pəncərəsi birbaşa yola baxır. 10 xatırladım. Çək qarşısında kəsən bir maneə yoxdur. Kombisi işlək vəziyyətdədir. Onu da xatırladımsa. Qaz, su, işıq mərkəzi konsent bunlar hamısı tam qaydasındadır. Optik interneti üçün mövcuddur. Bax belə bir gözəl bir qonaq otağıdır. Evimiz həm əşyalı, həm əşyasız satılı. Onda xatırladımsa, yerinə də digərlərdə evimizin qiymətinə nə məhs tanışırdıq. Qapı gördüm, həmişə baxılıb qapırdı. Və sol tərəfdə isə evimizin yataq otağı, sağ tərəfdə isə evimizin mətbəxidir. Sonuncu otağa gələn məhs tanışın, yataq otağıdır, bax belə bir gözəl və otaqdır. Bu yataq otağının pəncərəsi birbaşa yola baxır. Bu yataq otağı olduğundan yuxarıdan bax belə bir gözəl də pəncərə qoyulub. Yəni evimizinə heç bir Mani olmasın, amma havalanması işıqlanması yetərincə genişdir. Yataq otağının əlavə olaraq pəncərədə qoyulub ki, mətbəxə. İndi isə mətbəxi ilə tanış edim sizi. Evimizin qiyməti isə hörmətli kanal izləyicilərimiz 65.000 manata satışa çıxıb. Real alıcılarla sözsüz ki, endirim olunacaq. Evimiz bir də xatırladıb ki, istəyə görə əşyalı, istəyə görə əşyasız. Buraya gəldiyimiz mətbəxidir. Mətbəxdə də yəni kombi sistemli müstəqil əjetdir. Bax, belə bir mətbəx mövcuddur burada. Yəni mətbəx məevinə əsasən burada stol stolduq o qıraçında nahar etməyə olar. Ətraflı məlumat üçün zəhmərinə bilərsiz, kanalımıza abunə olmağı, video bəğənməyi unutmayın. Yeni satışa çıxan evlərlə birinci növbədə siz tanış olacaqsınız. Evimizin sənədləri isə əgər arzusu istəyənə görə birbaşa bələdiyyə sənədi adına almaq olar.